şahsen ben yandıram oldu ki çok şeyler neyi maaş gösterdiler. Ya vatandaşı beye kabul etti. Beye verdi. 5 ne kadar evin temin edildi 5 milyon yazdılar. Olmaz da yeterli. Çünkü unutmasınlar ki biz tarih yazan ilk kahramanlar bizim sayamızda Azerbaycan halkı yaşıyor. Bizim kıymetimize kıymet vermemizler. Ölçe başçısıyla defalarla deyilir ki gazileri, şehitleri, onların sayesinde halk, respublika, müstahili, vicdanımız, namus, her şey korunur. Ama bazı memurlar var. O deyilir defalarla demiş abi. Keçi kimi koyunu zirleyip gözün içine bakanlara keçiler. Belə yeter oldu. Bugün bir grup Qarabağ qazisi Milli Məclisə bəyanı təqdim etmək üçün qəbula gediblər. Onların tələbi son zamanlar artmaqda davam edən Qarabağ müharibəsi iştirakçılarının intiharları və intiharlara cəhd hadisələrinin qarşısının alınması istiqamətində addımlar atılması olub. Onlar qazilərin maddi problemlər yaşaması, dövlət qurumlarının müraciətlərinin effektiv nəticələr verməməsi və s. kimi halların onları intihara sürükləyən əsas amil olduğunu düşünüldüyündən bu problemlərin həlli yolunda işlər görülməsini tələb ediblər. Təfərrüatlar video reportajda. Son ölümlərə son qoyulsun, yanğınlara son qoyulsun. Bu, yox, başqa söhbət yoxdur burada. Hansı qərarlar qəbul olmalıdır ki, bu hadisələr baş verməsin? Bəli, bəli, qərarlar qəbul edəcəklər. Yəni, hansılar eləməlidir, nə olmalıdır, dövlətə hansı təkliflər verirsiniz? İncitməməlidir. Dövlətə təklifimizi veririk ki, biz qazilərlə işləri olmasın. Bəs niyə itiraz edən qazilərimiz azlıq təşkil edildi burada? Biz istəyirik işimiz olsun, gücümüz olsun, bu maaşla dolanan bölümdür. Gətin qəbul edin, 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 gətin qəbul edin. Ne düşünürsünüz sizce? Niye başlayalım? Bu insanlar yazık. Vallahi Allah yazık. Gelip can koyduları bunlar. Bunlar böyle olmalı değil. Bunlar gelmemeli buraya. Vallahi gelmemeli. Ehtiyac yok yani. Kim indi gelip kimse bir gözün yandırsa, bir gözün assa. Yani hele bir şey. İşle temin edeyim mi bu boyda grup olmalı? Bu boyda ölçer, güzel ölçer, galip ölçer. Ne bileyim olmalı. Yesterli ölçer. Mənim məqsədimiz açıqı deyək ki, mən özümə indincə təqdim edirəm, mən Qazi Rüstəm Uğuyunur, Dinci Qarabağ Türk Günlüyünün təşkilatçısıyam. Bura gəlmən məqsədim, bana özünüz də xəbəriniz var ki, bütün dünya olur xəbəri var ki, Sabirabadda iki dəfə intihar cəhdi olunur, biri yerini yandırmaqla, biri icran qarşısında özünü atmaqla, iki dəfə intihar cəhdi olur. Biz də deyə gəlmişik ki, bu qaziləri intiharına son. Yəni ki, bizdə də rahatlıq yaşamağını aman verirsinlər, imkan verirsinlər. Bunu da buradan bütün yəni, icralara deyək, məmurlara deyək ki, səslənirik ki, artıq yetərincə bəsdir, daha bura qazi yetirdik biz. O qədər intiharlara gətirir. Nə səbəb olur intihara gətirir? İntihara gətirir, yəni ki, səbəblər olur ki, maddi durumda problemlər. Mən şəxsən özüm, mənə açıq deyim ki, mayinə malıcanla, hələ mən 50 min tına verirlər, 50 min tına bəsdə etmirlər. Yalandan söz deyirlər, o gün sabah bayram qutaracaq, bayram qutardı, hər şey qutardı, canımız qutardı ama işimiz əlmədi. O da üzvümüzdür ki, buradakı Milli Məclisdə qərarlar çıxadırlar ki, pensiya təmin olmasına, obus təmin olmasına, deyirəm qərar çıxadığında, düzgün qərar çıxadığında ki, qərar bizim adınıza da ictimai yanlış məmnun deyil. Hələlik sözümüz. Artıq yetərincə bizə qazi intihara dəfə olundu, ölümünə səbəb oldu. Müharibədən saxlanılar gəlir evində, icranın qabağında, hamısı da binaların qabağında intihara cəhd olur. Olmaz. Buna artıq son. Mən buna... Sizi təqdim edeyim. Qazı İslamı verdim. Buna xahiş edirəm ki, son qoyulsun. Yetərincə artıq. Allahın özümə, özüm şəxsən yorulmuşam. Sizin intiharların səbəbi nədir? İntiharın səbəbləri oldu ki, evdə vəziyyət durumu pisdir, maddi cəhddən problemlər var. İş büvəsi yoxdur, sağlamlıq itirir, yarım can olur, işlə bilmir, 80 manat təqayüd edir, 80 manat təqayüd edir, nə dolanış etməlilər? Mən də həmişə bütün məmur o şeylə çoxlara sual vermişəm ki, hamısı poldur ki, adı və özü yoxdur. Suala cavab tapın bilir, demişəm ki, uşaq olur, uşaqlı təniyindir ki, o da polda tapılsın. Şəxsən mən yandıram odur ki, çox şeylər neyə maaş göstərdilər. Vətəndaşı belə qəbul etdi, belə elədik, 5 nəqə verin təmin edir, 5 min yazılırlar. Olmaz da yetərdir. Çünki unutmasınlar ki, biz tarif yazan ilk qəhrəmanlar bizim sayamızda Azərbaycan xalqı yaşayır. Bizim qiymətimizə qiymət verməlidirlər. Ölkə başçısıyla dəfələrlə deyilir ki, qaziləri, şəhidləri, onların sayəsində xalq, respublika, müstəqillik, vicdanımız, namus, hər şey qorunur. Amma bəzi məmurlar var. O deyən dəfələrlə demiş abi, keçi kimi qoyunu zirləyib gözün içində baxanlara keçilər. Belə yetərli oldu. Bəs daha artıq danışa bilmirəm. Mən özüm Masararam gediyatında ya. Bizim orada Lərkaran region deputatımız Cəfər Əsgərov. Onun şəxsən özünü qəbuluna düşmək istəyirəm, fikrimi onunla bildirmək istəyirəm. Dəfələrlə onun nümayəndələrindən deyək, mavinlərdən deyək, xahiş etmişdim ki, mən oradan görüşdürsünlər, öz fikrimi bildirim.
Sadəcə artıq illənirəmişik. Bax, bu məmurların içində yaşamaqdan. Bax, bizi bu incidən. Bax, bu konstitusiya düzgün getmir. Bu qanunlar əməli düzgün getmir. Dövlət bunları ayırıb. İcra yarınasa, oraya çıksan, bura gelsen, qəbul etmirlər. Ay, ölkə başlı dəfələrə deyib ki, biz bunları qolluqçı da təyin etmişik. Kef günü yox, gedib ki, bir daha mağaz ısrar edən yox. İndi Milli Məclisin qabağındasınız və deputat sizcə nə eləməlidir? Yəni ondan gözləyin. Deputat heç. Sadəcə bizim bu məsələdən bağlı bir təşkilat qurulmalıdır ki, bizə, yəni yaşlı xəttiyinizsə, ölkə başçısı o yaşlı xətti bizim üçün yaratdığı şərait qurmalıdır ki, vəssalam. Onların əlavə odur ki, yəni şəxsən mənim onların bir xahişim, əlbəttə ki, özümüzdə xahişim, çünki ikinizdə tələbim olacaq. Tələb edək, xahişim odur ki, insan düzgün, konstitusiya düzgün getsin, əməllər düzgün getsin, reyat etsinlər, fikir versinlər, araşdırsınlar, maraqlansınlar ki, kim öldü, kim qaldı, kim batdı, olmaz, yetər artıq. İkincisi də, tələbim də odur ki, biz haqqımızı yetirmişik, Azərbaycan xalqı müstəqili qurulmuşuq. Onlar da bizim şərəfimizi, bizim deyək ki, ailəmizi, hər şeyimizi, deyək ki, maddi durumu hər şey qorusun. Mən düşəndə Milli Məclisə üçüncüsü, Milli Məclisə orqanından sonra, ondan sonra mən inşallah alınan köməkliyindən ya prezident administrasiyasından ya da müdafiə nazirliyinə növbəti istiqamətli qərarlar.